subaylarınızdan görəsiz. Mübarəkdir. Xoşbəxt olsunlar. Mırtı. Bəli. Zat, bunların biz bağışda mənə alətlər alın. Oh, doğrudan ha. Ayxanım, bəs bunların alətləri yoxdur. Vəş! Bəs hanı? Canik, bunların instrumentləri dillərindədir. Dir. Nu sən uzi demədi, ayıları oynatmağa çistuşka lazımdır. Nu, bunlar da çistuşkadır, dir. Только народни чистушкадыр, дир. Баша душмади. Башта синнар, Джаник. Сейчас. Gelmiş alüm meyvana Rəqs öyrətməkdən gəlmiş Cana Moskvadan gəlmiş alüm meyvana Rəqs öyrətməkdən gəlmiş Cana Az qalır ki üstümüzə tullana Az qalır ki üstümüzə tullana Neyti deyil bizdə tapır meyxana Neyti deyil bizdə takoy meyxana Neyti deyil bizdə takoy meyxana Neyti deyil bizdə takoy meyxana Heç gözümün keman qabağıdır Heç bir görüb sağır etmişəm Bikirlər meyxana pərəst olur Hər kəs onu eşidən də məst olur Bizim bikirlər meyxana pərəst olur Hər kəs onu eşidən də məst olur Özgəsinə sanki sui qəst olur Özgəsinə sanki sui qəst olur Ne tutdi giri bizdə takoy meyxana Ne tutdi giri bizdə takoy meyxana Ala ne tutdi giri bizdə takoy meyxana Ne tutdi giri bizdə takoy meyxana Sirkimizə gəlib gedən qonaqlar Kimi gülər, kimsə də bağı bağlar Sirkimizə gəlib gedən qonaqlar Kimi gülər, kimsə də bağı bağlar Fakırlıqdan bağırları çatlayar Fakırlıqdan bağırları çatlayar Ne tut deyər bizdə takoy meyxana Ne tut deyər bizdə takoy meyxana Ne tut deyər bizdə takoy meyxana Dursan biz dara Sağ ol diyak direktoruz Mulhaya Tez yetişer Yesli dursak biz dara Kovod vermez Har sataşan şakala Kovod vermez Har sataşan şakala Ne kukayın sizde Takoy meyhana Ne kukayın u vas Takoy meyhana Ne kukayın sizde Takoy meyhana Biz də takoy mihana